Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Dünən Bakının mərkəzi yollarında Volkswagen Touareg markalı avtomobili arxa-arxaya sürərək yol hərəkəti qaydalarını kobudcasına pozan 20 yaşlı Rauf Cəbrail Bəyli xəstəxanaya yerləşdirilib. Oxu24.com-un məlumatına görə saxlanılıqdan sonra Nərmanov rayon polis şöbəsinin 18-ci polis bölməsinə təhvil verilən Rauf'un psixoloji problemlerinin olması müəyyən edilib. Onun həkim nəzarətində saxlanılmasına qərar verilib. Baş Dövlət Yol Polisi İdarəsindən məlumatı təsdiq ediblər. O da məlum olub ki, orta məktəbi yüksək nəticələrlə bitirən Rauf Cəbrail Bəyli Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin Kimya Mühəndisliyi Fakültəsinin tələbəsidir. Avtosfera Az saytının yaydığı məlumatda Rauf Cəbrail Bəylinin dünən Azadlıq Meydanı yaxınlığında çılpaq soyunaraq sükan arxasında əyləşməsi və oradan başlayaraq avtomobili arxa-arxaya sürdüyü bildirilib. Həmçinin Rauf Cəbrail Bəylinin hadisə vaxtı narkotik vasitəsinin təsiri altında olması iddia edilib.